Ermənistan KTMT-dən çıxmağa hazırlaşır. Əvəzində isə Vaşinqtonla münasibətlərin səviyyəsini yüksəldir. Baş nazir Nikol Paşinyan Rusiya yönlü hərbi bloku tərk etmək üçün isə Belarus lideri Aleksandr Lukaşenkonun bir ay əvvəl Qarabağa səfərində prezident İlham Əliyevə dediyi sözləri gündəmə gətirib. KTMT ölkələrinin rəhbərlərindən biri müharibənin hazırlanmasında iştirak etdiyini, Azərbaycanın qələbəsini arzuladığını bildirir. Bundan sonra mən Belarus rəhbəri ilə KTMT formatında nə isə müzakirə etməyə gedəcəm. Bundan sonra bir daha Belarusa getməyəcəm. Nə qədər ki, prezident Aleksandr Lukaşenko Belarusdadır. Bəyan edirəm ki, bundan sonra Ermənistanın heç bir rəsmi nümayəndəsi Belarusa getməyəcək. Paşinyan deyir ki, Lukaşenko İrəvandan üzr istəsə və ya Belarus KTMT-ni tərk edərsə, yalnız o zaman qərarından daşına bilər. Belarusun Rusiyanın ən yaxın müttəfiq olduğunu nəzərə alsaq. Təbii ki, Nikol bununla Moskvanın hərbi blokuna bir daha qayıtmayacağına işarə etmək istəyib. Əslində, hadisələrin pərdə arxasına baxsaq, baş nazirin səsküylü bəyanatı İrəvanın xarici əlaqələrinin şaxələndirilməsi ilə ciddi məşğul olduğu vaxtda təsadüf edir. Görünür, belə bir razılaşma bir gün əvvəl Amerika Birləşmiş Ştatları dövlət katibinin Avropa və Avrasiya məsələləri üzrə müavini James O'Brien'in ölkəyə səfəri və onun Ermənistan Xarici İşlər Nazirliyinin rəhbəri Ararat Mirzoyanla danışıqları zamanı əldə olunub. Lakin bəzi ekspertlər hesab edir ki, Ermənistan belə bir bəyanat versə də KTMT-dən çıxmağa hələ ki tələsməyəcək. Elə Paşinyanın bəyanatından demək olar ki, dərhal sonra Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan baş nazirin sözlərini açıqlamalı olub və bunun dərhal baş verməyəcəyinə eyham vurub. Ekspertlərin fikrincə buna səbəb İrəvanın Vaşinqtona hələ tam olaraq arxalana bilməməsidir. Ehtimal var ki, onun KTMT-dən çıxması Moskva ilə iqtisadi və siyasi yolda təmasları ayırmasına səbəb olsun. İrəvan və Vaşinqton gömrük orqanları arasında əməkdaşlıq haqqında saziş imzalansa da, Ermənistan və Birləşmiş Ştatlar hələ də Rusiya ilə 2023-cü ildə 7,3 milyard dollar olan ticarət həcminə çatmaqdan uzaqdılar. Fikrimcə, Ermənistan ölkənin KTMT-dən çıxmasına tələsməyəcək. Bu bəyanat çox güman ki, qərb elitasına yönəlib. İrəvan bu yaxınlarda strateji tərəfdaşları elan etdiyi Fransa və Birləşmiş Ştatlarla daha sıx əlaqələr qurmaq istəyir. Lakin əsl reallıq odur ki, hazırda nə Amerikalılar, nə də fransızlar Qafqazla lazımi qədər maraqlanmırlar. Paşinyan xüsusən Vaşinqtonu daha çox ermənipərəst görmək istərdi. Buna baxmayaraq, siyasi vektorun qərblə münasibətlərin xeyrinə açıq şəkildə dəyişdiyi aydındır. Bunun üçün Birləşmiş Ştatların Mərkəzi Kəşfiyyat İdarəsinin direktor müavini David Cohen-in bu yaxınlarda Ermənistana səfər etdiyini xatırlamaq kifayətdir. Demək olar ki, hər həftə Avropadan müxtəlif diplomatlar Ermənistana gəlirlər. Bəzi politoloqlar vəziyyəti belə şərh edir ki, İrəvan KTMT-dən çıxsa, Amerika Birləşmiş Ştatları qərblə şərq arasında qlobal münaqişə yaratmaq üçün yeni platforma əldə edəcək. Görünən mənzərə isə odur ki, Vaşinqton Avrasiya vektorunu zəiflətmək, Rusiya və İranı geosiyasi mənzərədən sıxışdırmaq üçün Ermənistandakı siyasi proseslərə müəyyən təzyiqlər edir. Birləşmiş Ştatlar KTMT-yə alternativ kimi Ermənistanla strateji tərəfdaşlıq təqdim edir və İrəvan təşkilatı tədricən tərk edərək konsepsiyaların bu cür dəyişdirilməsinə həvəslə razılaşır. Qərbin Ermənistana təsiri o qədər açıqdır ki, ölkənin hakimiyyət orqanları bunun əksini deməkdən çəkinir. Ermənistan hakimiyyəti qərblə şərq arasındakı münaqişəni artıq evlərinə gətirib. Bunun kimə sərfəli olacağını deyə bilmərəm, amma bundan kimin uduzacağını dəqiq deyə bilərəm. Təbii ki, Ermənistan. Üstəlik, Ermənistanın təşkilatdan çıxması deyildiyi kimi elə də asan olmayacaq. Bunun nə qədər tez baş verə biləcəyi də sual olaraq qalır. Çünki gümrüdəki hərbi baza ilə bağlı vəziyyət daha mürəkkəbdir. Və bu, gələcəkdə həm də İrəvanın qərb bloklarına inteqrasiyasını çətinləşdirə bilər. Hazırda Ermənistan bir aktla hansısa başqa struktura keçə bilməz. Burada çətin məqamlar Rusiya hərbi bazasının, Rusiya sərhədçilərinin olması Ermənistan vətəndaşları üçün viza güzəşləridir. Gümrüdəki hərbi baza ilə bağlı vəziyyət böyük sual altındadır. Onun mövcudluq müddəti Rusiya ilə Ermənistan arasında razılaşmaya əsasən 2044-cü ilə qədər məhdudlaşdırılıb. Bu vaxta qədər Ermənistan bir tərəfli qaydada Rusiya kontingentinin çıxarılmasını tələb edə və qərb bloklarına keçə bilməz. Aydındır ki, Ermənistanın çıxması KTMT-də hər hansı bir böhrana səbəb olmayacaq.
Çünki İrəvan artıq bir il yarımdan çoxdur ki, təşkilatın keçirdiyi antiterror manevrlərində iştirak etmir. Lakin belə bir qərar Moskva ilə diplomatik münasibətlərdə böhranı gücləndirə bilər. Bundan əlavə, Ukraynadakı beynəlxalq münaqişə kontekstində İrəvan Cənubi Qafqazda Rusiya üçün əlavə çətinliklər yaradır ki, bu da Moskvanı qıcıqlandırmaya bilməz. Ehtimallar isə o yöndədir ki, Rusiya son nəticədə Ermənistana qarşı iqtisadi cavab mexanizmlərini işə sala bilər.